seçkilərində bir neçə ay qalır. Gələcək Azərbaycan partiyası seçkilərə necə hazırlaşır? Gələcək Azərbaycan partiyası seçkilərə bir vaxt qalmasına baxmayaraq, keçən ildən etibarən, 2017-ci ildən etibarən hazırlıq işlərimizi görürük. Bu mənada bizim liderimiz olan Rəsul müəllim özü də elan edibdi. Partiya görüşlərindən bağlı, demək olar ki, əhali ilə görüşəndə də canlı yayında orada da deyilibdir ki, prezident seçkilərində mütləq iştirak edəcək. İnşallah Allahın köməkli ilə bizim partiyamızın sədri olan Asif Şakiroğlu da bu mənada öz saatında bildirir. Bir də ki, bizim öz partiyamızın saatında onu hamısını bir növ hamısını geniş qeyd edibdir. Yəni, oxucular hamısı mənə gəlir ki, tanışdılar. Bizim işimiz bundan sonra daha da intensivləşir. 2018-ci il, yəni bu il artıq 2018-ə qədəm qoymuşuq. 2018-ci ildə bizim seçkilərə hazırlığımız daha da intensivləşəcək. Bizim bölgələrdə Bakı şəhərinin rayon təşkilatlarımızdan tutmuş Azərbaycan Respublikasının rayonlarına qədər bizim söhbətlərimiz sıx təmasda olub. Onlar hamısı, yəni ki, indi inşallah hər şey görünəcək. Yəni onlar biz hazırlığımızı davam elətdiririk. Ümumi liderimizin Rəsul Qulyevin öz tövsiyələri, öz məsləhətləri əsasında biz yəni bugünkü gündə dayanmırıq. İnşallah da mənə elə gəlir ki, öz bəhrəsini verəcək. Yəni ona görünəcək də, hər şey görünəcək. Rəsul Qulyevin namizədliyi heç də demək olar ki, hər kəs tərəfindən bir mənalı qarşılanmır. Konkret olaraq onun ölkəyə qayıdacağına inanmırlar, bəzi siyasi dairələr. Sizin buna münasibətiniz necədir? Bilirsiniz necədir? Siyasət elə bir, deyirsiniz ki, siyasi dairələr, siyasətçilərin bu işə bəzən inanmır. Ümumiyyətlə, bir kəlam var. Deməli, 19-cu əsrin Alman siyasətçisinin bir kəlamı var, Bismarckın. Siyasət heç vaxt dəqiq elm olmayıb. Yəni, heç kim heç nə deyə bilməz. Yəni, Respublikada hər hansı bir hadisənin baş verib və verməyəcəyi və kiminsə, belə deyək də, prezident seçkilərində seçilib və seçilməyəcəyi, bunun hamısı, inşallah, biz bilirsiniz necədir, azad fikir var. Azərbaycan Demokratik Respublikası şəraitində yaşayırsa da, bu, Azərbaycan Demokratik Respublikası terminində demokratik sözü var. Bu deməkdir ki, Azərbaycanda söz azadlığı demokratik əsasında hər şey önəmlidir. O siyasətçilər ki, hansı ki, inanmırlar, ümumiyyətlə, Azərbaycan Respublikasının bu saatçı dövründə, bu saatçı, deyək ki, qonşu dövlətlərlə olan əlaqələrində şübhəsiz ki, qonşu dövlətlər Azərbaycan Respublikasında, Demokratik Respublikasında baş verən hadisələrə Azərbaycan Respublikasına yararlanırlar. İstər nəqliyyat problemində, istər qaz məsələsində, istər neft məsələsində bütün qonşu dövlətlər hamısı Azərbaycan Demokratik Respublikasına yararlanırlar. Ona görə də bir növ bu nəyə gətirəm, yəni Azərbaycan Respublikasında kiminsə prezident seçkiləri ərəfəsində qalib gəlib gəlməyəcəyi hələ ki, o vaxtda var. Biz istəyirik ki, biz nə istəyirik? Azərbaycan Demokratik Respublikasının bugünkü günündə, bugünkü, deyək ki, qonşularda baş verən hadisələrdə Azərbaycan Respublikasına Rəsul Qulyevin gəlməyinə, asaqqal kimi gəlməyinə ehtiyac duyuruq. Çünki bir növ, belə deyək də, asaqqal olmalıdır. Bizim fikrimiz belədir. Çünki bir növ, belə deyək ki, Azərbaycan Respublikasında gərək nəsə bir hadisəmi ola, nəsə bir şeymi ola. Bugünkü gündə biz hesab edirik ki, biz keçən ildən də demişik, əvvəlki illərdə də partiya yaranacaq, yaranmış günlərdən də biz nə istəyirik? Rəsul müəllimi Azərbaycana buraxsınlar. Rəsul müəllimi Azərbaycana buraxmağı
o deməkdir ölkə kimlərəsə, nə cürsə də, hansı şəraitdəsə mənfi təsirlərini göstərəcək. Xeyr, daha da yaxınlarda Rəsul mənim öz çıxışımda da, saytda da öz fikrini deyibdir. Yəni, gələcək hamilə mehribançılıq sülh yolundan yəni, Azərbaycan Demokratik Respublikanın daha da gözəl inkişafına, daha da dünya miqyasında demokratikləşməsinə köməklik göstər, əlindən gələni eləyəcək. Bu seçkilərdə sizin ən böyük rəqibiniz heç şübhəsiz ki, Yeni Azərbaycan Partiyası olacaq. Necə düşünürsünüz? Yeni Azərbaycan Partiyasının növbəti prezident seçkilərində əsas namizədi kim olacaq? Bəzi dairələr Mehriban Əliyevanın adını çəkir. Bilirsiniz, yenə deyirəm, biz Azərbaycan Demokratik Respublikasında yaşayırıq. Demokratik prinsiplər bizim üçün ən önəmlidir. Azərbaycan Respublikasında prezident seçkiləri ərəfəsində baş verəcək hadisələrə heç kim heç nədən suğurtalanmayıb. Bizim Mehriban xanımın seçilməyinə bu azad demokratik seçkilər olacaqsa, biz ona inanırıq ki, kimliyindən asılı olmayaraq, biz istəyirik ki, Azərbaycan Respublikasında olan əhalinin gələcəyə inamı böyük olsun. Mən sadəcə onu deyə bilərəm ki, Azərbaycanda əhali bu sadəcə bir növdəyə sakit tempdə, sakit bir həyat sürürlər. Yəni, belə deyək ki, prezident seçiləndirə hamı bizim çox çıxışlarımız olacaq, bizim çox fikirlərimiz olacaq, hamı bir nəfər kimi prezident seçiləndə iştək eləməyi rabıddır. Nəyə görə? Hələnin öz istəyir. Çünki bir növdəyək ki, prezident seçiləndə hamı çıxış edəcəksə, bilinəcək ki, kim necə azad demokratik seçkilər keçiriləcək, biz ona inanırıq və orada Mehriban xanımın seçiləcəyi, biz nə deyə bilərik, əhali kimə səs verirsə də, kimi öndə görürsə də, kimi prezident görürsə də, biz onu, bizim öz fikrimiz, öz ideologiyamız, öz həmfikirlərimiz, öz görüşlərimizdə bizim də namizədimiz Rəsul Qulyevdir. İndi kimsə də necəsə deyirsə, hərə öz fikrini deyir. Mən bayaq dediyimiz kimi, o Alman siyasətçi dediyi kimi, siyasət bir dəqiq bir elmdir. Yəni, hərənin öz fikri azadlığı var. İranda heç kimi gözləmədiyi altında mitinglər baş verdi və günü gündən demək olar ki, miqyası genişlənir. Necə düşünürsünüz? Azərbaycanda da belə bir mitinglərin olması baş verə biləcəkmi? Sözsüz ki, qonşu dövlətlərdə baş verən proseslər Azərbaycana öz təsirini göstərə bilər, bilməyə də bilər. Amma bilirsiniz, elə şeylər var ki, onlar qaçılmazdır. Misal üçün, bizim qonşu dövlətlərin özünün qonşu olduğu dövlətlərimiz, Türkiyə kimi, İran kimi dövlətin özünün Suriya məsələləri, ondan əvvəlki İraq məsələlərində dün ziyan çəkən tərəf həmişə öz, o dövlətlə yanaşı qonşu dövlətlərdə olur. Yəni, qonşu dövlətlərdə bu proses təsirini göstərir. O cümlədən Suriyada baş verən hadisələr qonşu Türkiyədən tutmuş, İrandan tutmuş, digər respublikalara, hətta deyək ki, o tərəfdən Səudiyyə Ərəbistanda, Yəməndə, yəni yaxın şərqdə olan proseslər hamısı bir-birinə təsirsiz ötüşmür. Yəni, o mənada İranda baş verə bilən hadisələrə münasibətim belədir ki, orada bir növ yerli əhalinin Məşəddən başlamış digər şəhərlərə keçməsi, onlar söz azadlığı, işsizliyə son bu kimi halları biruzə verdirib. Ona görə bilirsiniz, hər şeyin bir pik nöqtəsi var da. İran İslam Respublikasında baş verən hadisələr yerli əhalinin heç kim oranına müdaxilə, nə yerli əhalinin özünün çıxışıdır. Yəni bu hadisələrin Azərbaycana təsiri o gedişatda biləcək, mənə elə gəlir ki, elə də təsiri mitinglərin olması hələ ki gözlənilmir. O gediş, hələ təzə başlayıb gedən proseslərdə özümüz müşahidə edəcək. Təşəkkür edirəm.